Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Bəsti Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Bakıda 5-ci dəfə Fərqli Fərdlər Konqresi keçirildi. Ülke Konqres yalnızca xüsusi qayğıya ehtiyacı olan uşaqları deyil, həmçinin böyükləri də özündə ehtiva edir. Milli Teatrın 150 illik yubileyi rəmzi olaraq Sərgüzəşti Vəziri Xani Lənkəran tamaşası ilə qeyd olundu. Deyəcəksən ki, bacının şiirli xanımı soğukat göndərir. Bacı mənə tapılırsa. Vətən müharibəsi tarixi, şəxsiyyət faktoru kitabı təqdim olundu. Bu, Müzəffər Ali Başkomandan İlham Əliyevin komandanlığı altında xalqımızın müasir tariximizi dəyişən böyük bir zəfəri ilə bağlı ortaya çıxan çox fundamental, gözəl bir deməli, kitabdır. Polşada dünyaca məşhur rəssam Van Gogh'un rəqəmsal sevgisi açıldı. Versace Deb brendi yeni kolleksiyasını təqdim etdi. İndi isə daha ətraflı. UNESCO-nun resmi Twitter səhifəsində böyük mesenat Müsəlman Şərqində ilk qızlar məktəbinin yaradıcısı Zeynalabdin Tağıyevin anadan olmasının 200 illiyinin qeyd olunması ilə bağlı paylaşım edilib. Yazıda 2023-cü ildə Hacı Zeynalabdin Tağıyevin anadan olmasının 200 illiyinin tamam olduğu qeyd edilir və onun Azərbaycan xalqının marifləndirilməsində böyük töhfələr verdiyi vurgulanır. Bakıda növbəti dəfə Fərqli Fərdlər Konqresi keçirilib. 5 illik bir müddətdə daha da inkişaf edən konqresin gündəliyindəki mövzular xeyli genişlənib. Yerli və xarici mütəxəssislərin iştirak etdiyi konqres barədə daha ətraflı Fərdə İsmailovanın video materialında. Heydər Əliyev mərkəzində bir ömür yolu şuarı altında xüsusi qayğıya ehtiyacı olan insanlar üçün Fərqli Fərdlər Konqresi keçirildi. Artıq ənənəyə çevrilmiş konqres bu il 5 illik yubileyini qeyd etdi. Konqresin əsas məqsədi və nail olmağa çalışdığı ən başlıca hədəfi qayğıya ehtiyacı olan insanlar haqqında məlumatlılığı artırmaq, düzgün yanaşma nəticəsində onları cəmiyyətə inteqrasiya etmək və öz yerlərini tapmağa yardımcı olmaqdır. Bu ilki kongresi digər kongreslərdən fərqləndirən bir əsas özəlliyi var ki, bu ilki kongres yalnızca xüsusi qayğıya ehtiyacı olan uşaqları deyil, həmçinin böyükləri də özündə ehtiva edir. Hər il olduğu kimi həm təşkilatçılar, həm də kongresin iştirakçıları tərəfindən onların xahişləri nəzərə alaraq mövzular seçiləcək, yeniləcək və proqram bir il ərzində artıq bütün ictimaiyyətə təqdim olunacaq. Həmçinin də gələn il Dubayda keçirilməyi planlaşdırılır. Kongresin proqramı ilk andan məktəb vaxtı birlikdə böyürük adlı 3 bölmə və 1 panel müzakirəsindən ibarət oldu. Fikir mübadiləsi, mövzuların müzakirəsi həmçinin təcrübə paylaşma məqsədi ilə Amerika Birləşmiş Ştatları, Belarus, İsrail, Rusiya, Türkiyə və başqa ölkələrdən olan yerli, eyni zamanda aparıcı beynəlxalq mütəxəssislərin çıxışı dinlənildi. Platforma yerli və xarici ekspertlər arasında əlaqələrin qurulması üçün mühüm vasitə rolunu oynayır. Kongresin moderatorları arasında xüsusi qayğıya ehtiyacı olan uşaqların valideynləri də vardı. Mənim 15 yaşım var. Mən bugün həm işçi kimi iştirak edirəm. Mən çox xoşbəxtəm ki, bizim üçün belə şəraitlər yaradılır. İnşallah düşünürəm ki, daha çox bizim üçün belə şəraitlər yaradılacaq. Burada da analara demək istəyirəm ki, uşaqlarınızı heç vaxt evdə saxlamayın. Mən Qulzadə Ayxan, 16 yaşım var. Mən burada Fərqli Fərdlər himnini ifa etdim və bir də salamlama nitqində çıxış etdim. Çox gözəl kongresdir. İnşallah davamlı olmasını arzu edirəm. Kongresin açılış mərasimində həm də xüsusi qayğıya ehtiyacı olan uşaqların iştirakı ilə xalq artisti Alim Qasımov və əməkdar artist Fərqanə Qasımova layihə üçün xüsusi olaraq yazılmış Fərqli Fərdlər himnini ifa etdilər. Fəridə İsmailova, Nicat Qasımov, Mədəniyyət Xəbərləri. Çinin nüfuzlu ingilis dilli nəşri Çayni Deyli qəzetində Heydər Əliyev mərkəzində təşkil olunan yerlə göy arasında Azərbaycan-Latviya birgə incəsənət sərgisi haqqında məqalə dərc edilib. Məqalədə Azərbaycanda rəsmi səfərdə olan Latviya prezidenti İqlis Levitsin iştirak etdiyi sərginin daha dahi şair Mövlanə Cəlaləddin Ruminin poeziyasına əhatə etdiyi vurgulanıb. Qeyd olunub ki, aprelin 3-ünə dək davam edəcək sərgidə Latviyadan Eva Kurminanın illüstrasiyaları və dünya şöhrətli fotoqraf Reza Degatinin əsərləri nümayiş olunur. Azərbaycan
Azərbaycan Dillər Universitetində Bakı Şəhər İcra Hakimiyyəti və Universitetin birgə təşkilatçılığı ilə Vətən Müharibəsi Tarixi Şəxsiyyət Faktoru kitabının ingilis dilində nəşrinin təqdimatı keçirilib. Təqdimat mərasimi haqqında daha ətraflı Seymur Novruzovun sujetində. Vətən müharibəsindən qısa müddət keçməsinə baxmayaraq, qazanılan şanlı qələbəyə kitablar həsr olunur, məqalələr dərc edilir. Belə nəşrlərdən biri də Azərbaycan Dillər Universitetində təqdimatı keçirilən Vətən müharibəsi tarixi şəxsiyyət faktoru kitabıdır. Kitabda Vətən müharibəsinin əvvəlindən hazırki dövrə qədər olan bütün mərhələlər əks olunub. Ermənistan Azərbaycana təcavüzü, 44 günlük Vətən müharibəsindəki şanlı qələbə, bu qələbənin memarı olan Prezident İlham Əliyevin fəaliyyəti geniş işıqlandırılıb. İndiyə qədər Azərbaycan, Rus və Türk dillərində geniş ictimai Ayətə təqdim edilən kitab ingilis dilinə də tərcümə olunub. Kitaba cəmiyyətdə böyük maraq var, çünki bu Müzəffər Ali Başkomandan, İlham Əliyevin komandanlığı altında xalqımızın müasir tariximizi dəyişən böyük bir zəfəri ilə bağlı ortaya çıxan çox fundamental, gözəl bir deməli kitabdır. Bu kitab ortaya çıxanda, ərsəyə gələndə biz bir daha nəyə əmin olduq? Vətən müharibəsinin qazanılmasında ən böyük amil şəxsiyyət faktorudur. Xalqımızın vətənpərvərliyi, Azərbaycan ordusunun qəhrəman əskərlərinin şücaəti, şəhidlərimizin isə bu yolda hətta öz canlarını belə fəda verən vətənpərvər addımlardır. Kitabın bir çox dillərdə çap olunması böyük əhəmiyyət kəsb edir. Qeyd edək ki, bundan sonra kitabın fars və ərəb dillərində də nəşri gözlənilir. Seymur Novruzov, Nicat Qasımov, Səbinə Bayramova, Mədəniyyət Xəbərləri. Milli Teatrın 150 illik yubileyi Azərbaycan Milli Dram Teatrında rəmzi olaraq Sərgüzəşti Vəziri Xani Lənkəran tamaşası ilə qeyd olunub. Yubiley tədbirindən yadda qalan anlara Həmidə xanım Ağayevanın video materialında baxaq. Azərbaycan Peşəkar Milli Teatrının yaranmasının 150 illik yubileyi ilə bağlı Akademik Milli Dram Teatrında ənənəyə sadiq olaraq Sərgüzəşti Vəziri Xani Lənkəran tamaşası səhnədə yenidən canlandırıldı. Tamaşanın nümayişindən əvvəl Akademik Milli Dram Teatrının direktoru, xalq artisti Azər Paşa Nemətov çıxış edərək Milli Teatrımızın tarixindən, bugünə dək keçdiyi inkişaf yolundan bəhs etdi. Yubiley tədbirində sənət ocağının aktyorları, xalq artistləri Rafiq Əzimov, Ramiz Məlik, Hacı İsmailova təbrik məktubu və hədiyə təqdim edildi. Ömrünün yarısından çoxunu səhnədə keçirən, yaradıcılıq ərzində bir çox tamaşalarda uğurla çıxış edən xalq artisti Rafiq Əzimov da öz xatirələrini bölüşdü. Bu illər ərzində mən doğrudan da sözün əsl mənasında görkəmli şəxsiyyətlərlə, o aktyorlar ki, doğrudan da hərəsi bir məktəb idi, onlarla mən bura 1962-ci ildən ayaq qoyduğum ildən bugünə qədər mən fasiləsiz olaraq bu teatrda bir-birindən maraqlı obrazlar yaratmaqla bugün də səhnədə varamsa, doğrudan da özümü çox xoşbaxt aktyor hiss edirəm. Akademik Milli Dram Teatrında oynadığı 50-dən çox rolu ilə tamaşaçıların sevimlisi olan xalq artisti Hacı İsmailov doğma sənət ocağı ilə bağlı xatirələrini bölüşərək sənət yoldaşlarını və tamaşaçıları təbrik etdi. Biz 70-ci ildə mən bu teatrə gələndə mən cavan idim onda. Burada teatrda çox qüdrətli aktyorlar işləyirdilər. Gəlmişik Akademik Milli Dram Teatrında. Bilirsiniz ki, bu teatrın tarixini deməli Lənkəran xanının vəziri tamaşası ilə qoyulub 73-cü ildə və bir gün də həmin tamaşa oynanılır və biz də gəlmişik həmkarlarımızı həm bayram münasibəti ilə təbrik eləyək, həm də tamaşalara baxaq. Bir daha bayramları mübarək olsun. Açılış tədbirindən və mükafatlandırmadan sonra Sərgüzəşti Vəziri Xani Lənkəran tamaşası nümayiş etdirildi. Güzəlli ilə əvvəl elə bu tamaşa ilə əsası qoyulan Milli Teatrın səhnəsi yenidən tamaşaçıları keçmişə səyahətə apardı. Həmidə xanım Ağayeva, Fəzail Kəmalov, Mədəniyyət Xəbərləri.
Milli Teatr Günü və Azərbaycan Milli Teatrının yaranmasının 150 illiyi münasibətilə Şəki Dövlət Dram Teatrında Açıq Qapı Günü keçirilib. Tamaşaçılara gənc rejissor Elvin Nurinin quruluşunda Türkiyəli müəllif Doyğun Orbayın 21-15 qatarı piyesi əsasında hazırlanan tamaşa nümayiş olunub. Bir hissəli tamaşanın quruluşçu rəssamı Sahib Əhmədov, geyim üzrə rəssamı Sürə İslamova, musiqi tərtibatçısı Zeynab Xəlilovadır. Tamaşada rolları əməkdar artistlər Rəhim Qocayev, Akif Yusifov, aktyorlar Lalə Məmməd, Rəsul Məmməd Rəhimov ifa ediblər. İlk tamaşa uğurla başa çatıb və alqışlarla qarşılanıb. Bu il Azərbaycan Teatrının 150 illik yubileyi keçirilir və biz də Şəki Teatrı olaraq bugün 21-15 qatarı tamaşasının premierası ilə Şəki Teatrı olaraq Azərbaycan Teatrının bu yubiley ilini keçiririk. Milli kino və teatrımızın səhnəsində yaratdığı obrazlar elə bil onun əyninə biçilmişdi. Təkcə rollarına görə deyil, həm də xarici görünüşü, mimikası, özünü tamaşaçıya sevdirmə bacarığı ilə də daima seçilib sevilən Bəşir Səfəroğlunun anadan olmasından 98 il ötür. İllər, gərnələr ötsə də Azərbaycan sənət tarixinə adını böyük hərflərlə yazdıran, cəmi 44 il ömür yaşamış Bəşir Səfəroğlu hər zaman hörmət və rəğbətlə yad edilir. Səhərdən gəşən bir gündən burada bir mazaqdaydım mən. Bəşir Səfəroğlu 1925-ci ildə martın 11-də Bakıda doğulub. İlk təhsilini Bakıda alsa da, ailə vəziyyətinin ağırlığı ilə əlaqədar məktəbdən uzaqlaşmalı olub. Hələ yeni yetməlik dövründən dram dərnəyinə qoşulan 14 yaşlı Bəşir, intermediyalarda bir pərdəli məsxərələrin tamaşalarında kiçik rollar oynayıb. ...1942-ci ildə musiqili komediya teatrı fəaliyyətə başlayanda 17 yaşlı Bəşir Səfəroğlu teatrın aktyorlarından biri olub. Ayə gedirəm. Ayə gedirsə, kişi biri sağlıq da. Həyatının iki ili dəhşətli müharibə burulğanından keçəndən sonra vətənə lalkar dönən Bəşir Səfəroğlu ümitsizlik girdabından qurtulmaq üçün yenidən səhniyə üz tutur. Ona yenə də musiqili komediya teatrında yer verilir. Çox keçmir ki, teatr sevgisi möcüzə yaradır. Yuxusunda səhniyə yararsızlığını görüb bəlkə həyəcanlanan Bəşir Səfəroğlunun dili də, qulaqları da açılır. Yaratdığı səhnə möcüzələri də elə bundan sonra başlayır. Ehtiyatlı olun, xanım. Başımda yeni elmi bir tetanuz əmələ gəlmişdir. Fikir sistemini poza bilərsiniz. Bəşir Səfəroğlu 5 manatlıq gəlin, Məşədi İbad, Durna, Ulduz, Gözün Aydın kimi tamaşa və filmlərdə müxtəlif xarakterli satirik, humoristik, məzhəkəli obrazlar yaradıb. Bəşir Səfəroğlunun sənəti daim yüksək qiymətləndirilib və o, 1964-cü ildə əməkdar artist, 1968-ci ildə isə xalq artisti fəxri adına layiq görülüb. Takir! Takir! Yoldaşlar, daha bəsdir yetər gülüb oynadınız. Bilmirəm bu nə həvəsdir, məndə səbir qoymadınız. Tanınmış sənətkar Bəşir Səfəroğlu 1969-cu il martın 23-də vəfat edib və Fəxri Xiyabanda dəfn olunub. Özündən sonra yadda qalan obrazlar qaleriyası qoyub gedən Bəşir Səfəroğlu dünən olduğu kimi bu gündə, sabahda bənzərsiz rolları ilə qəlblərdə yaşayacaq. Yaz. Başla. Yox, hələ yazma. Mənim əmrimi Məhəmmədə yetir. Müxbirin maşınına 5 kilo, yox, 10 kilo mandarin qoysun. Başa düşdür? Arxayın ol, deyərəm. Təs, kəstim. Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri. Mayın 5-də Heydər Əliyev sarayında Suvar Ləzgi Xalq Mahnı və Rəqs Ansamblinin ümumili lider Heydər Əliyevin 100 illiyinə əsr olunmuş Xalqlar Dostluğu adlı konserti təşkil ediləcək. Konsertdə Ləzgi Xalq Mahnıları ilə yanaşı, bəstəkar mahnıları, bir-birindən gözəl və maraqlı rəqslər, tanınmış sənətçilərin çıxışları və yeni duetlər təqdim olunacaq. Qeyd edək ki, Suvar Ləzgi Xalq Mahnı və Rəqs Ansamblinin əsasını 1996-cı ildə Bakı şəhərində şair bəstəkar Sədaqət Kərimova qoyub. Ləzgi Xalq Mahnı və rəqslərini yaşatmağa özünə borc bilən kollektivin ilk konserti 1997-ci ildə Gənc Tamaşaçılar Teatrında keçirilib. Xarici xəbərlərə keçid edək. Polşanın Wrocław şəhərində Van Gogh sərgisi rəqəmsal versiyada qapılarını ziyarətçilərinin üzünə açıb. Texnologiya və sənətin vəhdət təşkil etdiyi ekspozisiyada ziyarətçilər dünyaca məşhur Holland rəssam Van Gogh-un əsərlərini 3D formatında görmə imkanı qazanacaqlar. Ətraflı Hüsalə Məhmədzadənin sujetində.
Vincent van Gogh əsərlərinin gözəlliyi, emosionallığı və parlaq rənglərlə olan fəlsəfi mahiyyəti heç də əbəs yerə deyil. Çünki o, ömrü boyu həm özü, həm də həyatla mübarizə aparıb. Sənətkar yaşadığı müddətdə psixoloji durumu, xəstəlikləri, yoxsulluqla bədii dili ilə desək döyüşüb və sağlığında tanınmayıb. Bir rəssam kimi Van Gogh'un sonradan tanınmasında təkcə tablolarının yox, həyatında baş verən hadisələrin yaşadıqlarının da böyük rolu olub. Əsrlər keçməsinə baxmayaraq, Van Gogh 21-ci əsrin də məşhur və haqqında hələ də danışılan böyük rəssamdır. Polşanın Wrocław şəhərindəki 3D formatında təqdim olunan əsərləri də buna sübutdur. Təbii ki, bu da əbəs yerə deyil, nə qədər dünya və insanlar var, Van Gogh yaradıcılığının ehtirası, parlaqlığı, emosionallığı daima cəlb edici olacaq. Dahi impressionistin rənglər dünyasına heyran olanlar, sərgidə onun şah əsərlərinə rəqəmsal formada böyük ekranlarda tamaşa edə bilirlər. Çox rəsm ərsəyə gətirən sənətkar dövründə böyük diqqət görməsə də, sonradan impressionizm cərəyanının ən görkəmli nümayəndələrindən birinə çevrilib. Van Gogh-un əl işləri indi milyonlarla dollara satılır. Yaradıcılığına əsr olunan müasir rəqəmsal sərgilər də ənənəvi ekspozisiyaları kimi böyük diqqət cəlb edir. Müsəlimə Məzzaydə, Mədəniyyət Xəbərləri. İtaliyanın məşhur Versace de brendinin payız qış kolleksiyası nümayiş olunub. Los Angeles'da keçirilən təqdimatda tanınmış simalar da iştirak ediblər. Libaslarla sonuncu video materialda tanış olaq. ...1978-ci ildə əsası qoyulan Versace moda brendi yarandığı gündən dəbli libaslar, parfümeriya, saatlar və müxtəlif bəzək əşyaları istehsal edir. Hər il keçirilən dəb həftələrində unikal kolleksiyalarla çıxış edən moda evinin bu dəfə Los Angeles'də açıq səma altında payız-qış kolleksiyasının nümayişi olub. Qərbi Hollywoodda Sakit Okean mərkəzinin damında təşkil olunan dəb şousunda podiuma top modellər çıxıblar. Qara karandaş formalı ətək və blazer geyinmiş Gigi Hadid'dən sonra əksər modellərin libaslarında qara rəngin hakimliyi müşahidə olunub. Versace'nin dizaynerləri bu dəfə qara ilə ziddiyyət təşkil edən narıncı və çəhrayı rənglərə üstünlük veriblər. Əsasən, ipək parçadan hazırlanmış qısa libasları uzun əlcəklər tamamlayıb. Cins şalvarlar və gödəkçələr də kolleksiyada diqqət cəlb edib. Kişilər isə dəridən hazırlanmış üst geyimlərində olublar. Onların görünüşündə kvadrat formalı ayaqqablar və parıltılı bəzəklə işlənmiş pencəklər xüsusi seçilib. Dəb brendinin nümayişində Elton John, Dua Lipa, Anne Hathaway, Channing Tatum kimi məşhurlar da iştirak ediblər. Xavər Zahirova, Mədəniyyət Xəbərləri. Belə, hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlardır. Sağ olun, sağlıqla qalın.